Salam dəyərli izləyicilərim, bir daha hamınızı xoş gördük. Bugün mən sizlərin istəyi ilə Türk mətbəxinə aid olan çox ləzzətli, dadlı, ağızda əriyən sufle dadında yaş keks hazırlayıram. Əgər sizlər üçün də maraqlıdırsa, buyurun videomu axıra kimi izləyin. İndi isə keçək keksimizin hazırlanmasına. Yaş keksimizin xəmiri üçün bizə lazımdır 4 ədəd iri ölçüdə yumurta, 1 stəkan süd, 1 stəkan şəkər tozu, yarım stəkan duru yağ, 1 paçka vanilin, 1 paçka yarım, yəni 3 çay qaşığı qabartma tozu, 3 xörək qaşığı kakao və 1 stəkandan 1 xörək qaşığı artıq un. Onu da qeyd edim ki, bütün ərzaqlarımız hamısı ev temperaturunda olmalıdır, yəni soyuq olmalı deyil. İlk öncə 4 ədəd yumurtamızı sındırıb, üzərinə 1 stəkan şəkər tozumuzu tökürük və mikser vasitəsilə bunları bir qədər ağarıb köpüncə çalırıq. Artıq gördüyünüz kimi yumurta və şəkər tozumuz bu cür ağarıb köpdü. Üzərinə duru yağımızı, südümüzü əlavə edib yumurta çırpıcı vasitəsilə asta-asta qarışdırırıq ki, yumurtalı şəkərli qarışımın köpü yatmasın. Bir qədər qarışdırdıqdan sonra unumuzu da mən əvvəlcədən ələmişəm, mütləq ələmək lazımdır ki, içərisində topa qalmasın. Üzərinə vanil, qabartma tozu və kakaonu əlavə edirik. Bunları da qarışdırırıq. Qarışdırdıqdan sonra 2 dəfəyə əlavə edirik, yəni bu digər qarışımın üzərinə. Burada yəni miksərə artıq ehtiyac yoxdur. Mikserlə qarışdırsaq, yəni bunun köpü yatar. Ona görə də mütləq yumurta çırpıcı vasitəsilə asta-asta, yəni bir istiqamətə doğru qarışdırmaq lazımdır. Yarısını töküb qarışdırıram. Yerdə qalan, yəni digər unumuzu da kakaolu, qabartmalı, vanilli qarışımı da əlavə edib, bunu da qarışdırırıq. Xəmrimiz çox qatı olmur, yəni bir qədər axıntılı olur. Baxın, bu cür, yəni bir qədər duru olur. Mən bunu, deməli, şüşə qabda bişirəcəm. Siz istədiyiniz, yəni formada, dördkünc formada da bişirə bilərsiniz. Yağlayırıq dibinə, mən bir qədər duru yağ əlavə etmişəm. Kist vasitəsilə hər tərəfini, kənarlarına kimi hamısını yağlayırıq və xəmrimizi əlavə edirik içərisinə. Deməli, 170-180 dərəcəli sobamızda haradasa 45 dəqiqəyə kimi, mən 45 dəqiqə müddətində bişirdim. Artıq keksimiz gördüyünüz kimi bir qədər şişir, qalxır. Deməli, bişməyinə haradasa 10 dəqiqə qalmış. Mən üzərinin glazurunu hazırlayıram. Bunun üçün 1 stəkan deməli, şəkər tozun üzərinə stəkan yarım süd, yarım stəkan duru yağ, 3 xörək qaşığı və yenə də kakao əlavə edirik. İstəsəniz 2 xörək qaşığı da kakao əlavə edə bilərsiniz. Yəni bir qədər açıq rəngli olmasını istəsəz 2 qaşıq da əlavə edə bilərsiniz. Bunları yaxşı-yaxşı qarışdırırıq. Glazurumuz qazın üzərində 1-2 dəqiqə qaynadıqdan sonra artıq altını söndürüb kənara çəkirik. Keksimiz bişərkən sobanın ağzını açmırıq. 40 dəqiqədən sonra mən açdım, çöp vasitəsilə yoxladım ki, yəni içərisi bişib, sonra isə götürdüm. Götürəndən sonra gördüyünüz kimi isti-isti doğrayıram. Doğradıqdan sonra çöp vasitəsilə yenə bir neçə yerdən deşiklər açacağım, yəni şirəsini tam canına çəkməsi üçün. Baxın, bu cür gördüyünüz kimi, bu cür eləyirik ki, şirə tam canına çəksin. Və şirəmizi də, glazurumuzu da biz isti-isti, keksimiz də isti qaynar olmalıdır və bu glazur da qaynar olmalıdır. Qaynar-qaynar, hər ikisi qaynar halda tökülür, üzərinə tökürük və kənarda haradasa 20-25 dəqiqə saxlayırıq ki, glazuru keksimiz tam canına çəksin. Artıq yarım saat keçdi və keksimiz glazuru tam canına çəkdi. Gördüyünüz kimi və indi üzərini bəzəmək üçün mən yaşıl kakostan istifadə edirəm. Əlinizin altında varsa ağ kakostan da istifadə edə bilərsiniz. Yəni bu da zövqdən asılıdır.
Baxın, gördüyünüz kimi çox möhtəşəm, çox gözəl görünür. Keksimiz artıq hazırdır. Yaş keksimizi zövqə görə isti halda da, soyuq halda da, yəni necə xoşlarsınızsa o cürdə nuş edə bilərsiniz. Bir John deyə bilərəm ki, çox bəyənəcəksiniz. Bir dəfə hazırlasanız sevdiyiniz bir resept olacaq və bütün yaş keksləri unudacaqsınız. Yalnız yəni bundan hazırlayacaqsınız. Çox ləzzətli, dadlı bir reseptdir. Hazırlasanız əminəm ki, çox bəyənəcəksiniz. Baxın, dəyərli izləyicilərim, bu da yumşaqlığı. Çox yumuşaqdır. İndi bir qədər işıq yaxşı düşmədiyinə görə içərisini tam sizlərə göstərə bilmirəm. Baxın, gördüyünüz kimi yup yumuşaqdır. Ağızda əriyən möhtəşəm bir dad, suflé dadında yaş keks çox bəyənəcəksiniz, əminəm ki. Çox ləzzətlidir. Baxın, dəyərli izləyicilərim, bu da artıq səhərə qalan bizim yaş keksimizdir. Səhərə qalıb, yəni bu axşamdan yeyildi. Səhərə qalıb. İndi səhərə qaldığı üçün də mən bunun yumşaqlığını yəni yenə də sizlərə göstərəcəm ki, baxın, səhərə qalanda da öz yumşaqlığını itirmir. Yəni, necə yumşaq idisə, o cür də yumşaq qalır. Baxın, indi göstərəcəm sizlərə. Baxın, gördünüz kimi, görsünüz necə yumşaq yəni qalır. Yəni, eyni gecə necə yumşaq idisə, səhərə də bu cür eynə yumşaq qalır. Gördüyünüz kimi, baxın, bu cür, yəni gözəl alınır, dəyərli izləyicilərim. Bugün də bir videomuzun sonuna gəldik. Əgər bu videomu da bəyəndinizsə, videoma baxdıqdan sonra videomu like etmək və yeni videolarımdan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.